Salam əziz izləyicilər. Bugünkü mövzumuz ehtimal mövzusu olacaq. Ehtimal mövzusuna aid məsələlər həll eləyəcəyik. Deməli, birinci sualımız belədir ki, 2 oyun zəri atılır. 2 oyun zəri atılır. Üst üzlərə düşən xalların cəminin ən çoxu 4 olma ehtimalını tapın. Deməli, 2 dənə zər atlanda bütün mümkün halların sayı bilirik ki, 36-dır. Ona görə də məxrəcdə 36 olacaq. İndi sürətə baxaq. Görək sürətdə nə olacaq? Sürətdə axtardığımız halların sayıdır. Axtardığımız halların sayı da e, belədir ki, üst üzə düşən halların cəminin ən çox 4 olma ehtimalı. Yəni 3 də ola bilər, 2 də ola bilər, ən çox 4 olsun amma. Deməli 1-in 1-i biri ola bilər. Yəni bu zaman ıı, olacaq 2, cəm olacaq 2. Sonra 1-in ikisi düşə bilər. 1-in üçü düşə bilər. Düzdürmü? E, bu zaman da cəm olacaq 4. Sonra Ya yəni, birinci zərdə 1, bir, ikinci zərdə isə 1, 2, 3 düşə bilər. İndi birinci zərdə olsun 2. Iki. 2-nin biri ola bilər. 2-nin ikisi ola bilər. Sonra 3-cü 2-ci dəfə belə ola bilər ki, məsələn, 1-ci zərdi 1 oldu, 2 oldu, 3 də ola bilər. 3 ün 1-i ola bilər məsələ. Daha 3 ün 2-si olmayacaq. Deməli, neçə nəhaləməcə gəldi? Bax, 1 hal, 2 hal, 3 hal, 4 hal, 5 hal, 6 hal. Bu da o deməkdir ki, 36-da 6. İxtisar eləyəndə 6/1 eləyir. Deməli 2 oyun zəri atılır. Üst düzləri düşən xalların cəminin ən çoxu 4 olma ehtimalı 6/1 olacaq. İndi gəli A B C sualımıza. Üzərində m a n k i hərfləri yazılmış kiçik kağız vərəqlərindən 5-i təsadüfən götürülür. 5 dənəsi təsadüfən götürülür və yanaşı düzülür. Bu zaman namik adının alınması ehtimalını tapın. Gəlin baxaq. Deməli bu çağızlardan bir dənəsini götürürəm. Bir dənəsini götürəndə birinci n-nin gəlmə ehtimalı nə olacaq? 5-dən 1. Çünki 5 dənə hərf var, bir dənə n var. Deməli n-nin gəlmə ehtimalı 5-dən 1-dir. N-ni gətirdik, qoyduq bura. Neçə dənə hərf qaldı burada? m a k i yəni 4 dənə hərf qalır. İndi ikinci dəfə, ikinci dəfə a-nın gəlmə ehtimalına baxmalıyıq. A-nın gəlmə ehtimalı da 4-dən 1-dir. Çünki 4 dənə hərf var, 1 dənə a var. 4-dən 1-i a olacaq. A-nı da qoyduq qırağa. Burada qaldı 3 dənə hərf. m k i. Bu dəfə m-nin gəlmə ehtimalı 3-dən 1 olacaq. 3-dən 1 qaldı k i k-nın gəlmə ehtimalı 2-dən 1 olacaq i-ninə gəlmə ehtimalı da i e, i-ni də bildik ki, da bun seçməyə ehtiyacı yoxdu da i-nin gəlmə ehtimalı 1-dir. Gətirək indi bunları bir-birinə vuraq. 1/5 vurulsun 1/4 vurulsun 1/3 vurulsun 1/2. Olacaq 5 də və 4-ün 20, 20-ni 3-ə vuranda 60, 60-dı 2-yə vuranda 120 alınacaq 120-də 1. Sonra gəldi 3-cü sualımıza. 3-cü sual belədir ki, yeşikdə 4 qırmızı, 6 yaşıl alma var. Yeşikdən çıxarılan bir almanın qırmızı olma ehtimalını tapın. Yeşikdə 4 qırmızı, 6 yaşıl alma var. 4 qırmızı, 6 yaşıl alma var. Yaşıl Deyir ki, yeşikdən çıxarılan bir almanın qırmızı olma ehtimalını tapın. Bizə qırmızı alma lazımdır. Qırmızı. Nə olacaq? Neçədən almamız var? 10 dənə. 10 dənə alma var. Aşağıda bütün halların sayı, yuxarıda axtarılan halların sayı. Qırmızıları axtarıq. Nə qədər qırmızı var? 4 dənə. Deməli, bunu da 2-i ixtisar eləyəndə 5/2 alınacaq. Cavabımız da 5/2 olacaq. Gəldik 4-cü sualımıza. Sinifdəki 30 şagirdin 20 nəfəri əlaçı deyil. Sinifdən bir şagird seçilir. Seçilən şagirdin əlaçı olması ehtimalını tapın. Əgər 30 şagirddən 20 nəfəri əlaçı deyilsə, onda 10 nəfəri əlaçıdır. Sinifdən bir şagird seçilir. Seçilən şagirdin əlaçı olma ehtimalını tapın. 30-dan 10 olacaq. Ona ixtisar etdikdə 1/3 qalacaq. Gəldik 5-ci sualımıza. Qutudaçı 14 lampadan 8-i xarabdır. 14 lampadan 8-i xarabdır. Qutudan götürülən 3 üç lampadan 3-ünün də xarab olma ehtimalını tapın. Deməli, 8-i xarabdır. Deyir ki, qutudan götürülən 3 dənə lampadan 3-ünün də xarab olma ehtimalını tapın. Uşaqlar, Nəcədə lampamız var? 14 dənə. Nə iki dənəsi götürüldü, 3 dənəsi. Nəcədən xarab lampa var? 8 dənə. Xarab lampa deyir ki, götürülən 3 üç lampa 3-ünün də xarab olma ehtimalını tap. Deməli 3-ü də xarab olacaq. Onda bunu hesabladıqda kombinasiya 8dən 3 yuxarıda 8 e, faktorial, aşağıda 3 faktorial, bir də 8-dən 3 çıxanda 5 faktorial. Burada da yuxarıda 14 faktorial, aşağıda 3 faktorial 14-dən də 3 çıxanda 11 faktorial. Hələ ki 3 faktoriallar getdilər. Deməli burada qalacaq 5-dən sonraçı, yəni 6 vur 7 vurulsun 8. Burada da qalacaq 11-dən sonraçı, yəni 12 vur 13 vurulsun 14. 6 ilə 12 ixtisar gedəcək. Bura 2. 7-ni 14-də ixtisac edəcək, bura 2. 2 dəfə 2-ni 4-ə eləyib, bu 4-ünlə də 8-i ixtisac edəcək, bura 2. Qalacaq 13-də 2. Burada cavab alacaq 13-də 2. İndi gəldik 6-cı suala. Qutuda 5 ağ və 3 qara körəcək var. Qutudan bir dəfəlik 2 qara körəyin çıxarılma ehtimalını tapın. 5 ağ deməli 3 qara körəcək var. Qutudan bir dəfəyə çıxarılan 2 kürəciyin qara olma ehtimalını tapın. Deməli 2 dənə kürəciy çıxarıl, ikisi də qara olmalı. Onda aşağıda kombinizon 5 8-dən. Kombinizon 8-dən 3 olacaq, yuxarıda da kombinizon 3-dən 3 üç olacaq. Deməli uşaqlar, ümumi 8 dənə kürəciyimiz var. 8 kürədən 2 dənəsi çıxarılır. Bağışlayın. 8-dən 2 dənəsi çıxarılır. İkisinin də qaral mə ehtimalını tap. Deməli 8-dən 2 və 3-dən 2. Bunu hesablamalıyıq. Yuxarıda qalacaq deməli 3 faktorial, bax burada olacaq. 3 faktorial, aşağıda 2 faktorial, 3-dən 2 çıxanda 1 faktorial. Bir də burada olacaq 8 faktorial, 2 faktorial 8-dən 2 çıxanda 6 faktorial. Bax burada 2 faktoriallar gedir. 3 faktoryal da 1 * 2 * 3, yəni 6 eləyir. Burda da 8 faktoryal böl 6 faktoryal 7 * 8 qalır. 7 * 8 = 56. 56-da 6 alındı, 2-yə böləndə 28-də 3 eləyəcək bunun cavabı. Bəli, 28-də 3 olur. Gəldi 8-ə. 2 zər atılır. Üst düzlərə düşən xalların bir-birindən fərqli ədəd olması ehtimalını tap. Üst düzləyə düşən xalların, deməli, 2 dənə zər atlandı uşaqlar. Ümumun Allahın sayı 36 olur. Məxrəcdə 36 olacaq. Şurətə baxaq. Üst düzlərə düşən xalların bir-birindən fərqli ədəd olması ehtimalı. Məsələn, 1-in 2-si ola bilər. 1-in 2-i, 1-in 4-ü, 1-in 5-i, 1-in 6-sı. Sonra 2-nin deməli, 2-nin 1-i 2-nin 3-ü, 2-nin 4-ü, 2-nin 5-i, 2-nin 6-sı. Sonra 3-ün 1-i, 3-ün 2-si, 3-ün 2-yə yox, 3-ün 4-ü ola bilər, 3-ün 5-i və 3-ün 6-sı. Sonra 4-ün 1-i, 4-ün 2-si, 4-ün 2-ü, 4-ün 5-i, 4-ün 6-sı. Baxın, hamısında eyni şəkildəcə, məsələn, 5-in 1-i 5-in 2-si, 5-in 2-i, 5-in 4-ü, 5-in 6-sı və nəhayət 6-nın 1-i, 6-nın 2-si, 6-nın 3-ü, 6-nın 4-ü, 6-nın 5-i. Deməli zərədə 6 dənə xal var və biz bütün mümkün halları burada qeyd elədik ki, rəqəmlər fərqli olsun. 2-dən alındı 1, 2, 3, 4, 5, 6 dənə hal var. Hər birində də 5 dənə variant olur. Altda 5-in 30 eləyir. 30. Deməli sürətdə 30 olacaq. Məxrəcdə 2 dənə zər atıldığına görə 36 olacaq. Bunu da 6-ya ixtisar edirikdə 6-da 5 qalır. Deməli burada cavab alacaq 6-da 5. 9-a baxaq indi. Bir torbada 8 qırmızı, 6 sarı daş var. Təsadüfən götürülmüş 2 daşın eyni rəngdə olma ehtimalını tapın. 8 qırmızı, 6 sarı daş var. Cəmi 14 dənə daş var. Bu 14 dən daşdan 2 tənəsi götürülür. Hər ikisinin də eyni rəngli olması ehtimalını tapın. 1-ci halda əgər hər ikisi sarıdırsa, onda kombinasiya 14-dən 2, kombinasiya 8-dən 2 olacaq. Burda da 2 faktoriallar ixtisar gedir. Yuxarıda 8 faktorial və aşağıda 6 faktorial qalır 7 * 8. Yuxarıda 14, aşağıda 12 qalır 13 * 14 bura 1 bura 2 bura 1 bura 4 13də 4 13də 4 indi 13də 4 yaxşı bəs belə olsa kombinizon bir dəfədə 14də 2 və kombinizon 6-dan 2 diyə bu dəfədir. Yuxarıda deməli olacaq 6 faktorial aşağıda 4 faktorial. 5 vuruq 6 qalır. Yuxarıda da burada da olacaq a niş vuruğun 14. 2 ixtisar 3, 2 ixtisar 7. Burda da olacaq 91-də 15. 91-də 15. Ha hə. Deməli biz bunları uşaqlar indi toplayacağıq. Çünki bunlar burada toplanır. Bərabərdir 91-də bunu 7-yə vuracağıq, bunu da 7-yə vuracağıq. 28-dən də 15-i 30 13 43. Cavab 91-də 43 olacaq burada. Gəldik. Gəldik 10-a. Deməli hər ikisində eyni rəngdə olması ehtimalı deyəndə Bir dəfə hər ikisinin sarı olması ehtimalını tapacayıq. Bax, sarı olması ehtimalını necə tapdıq? Bax, belə. Hər ikisinin sarı olması ehtimalı kombinasiya 6-dan 2-ni hesablayırıq. Kombinasiya 6-dan 2-ni. Bir dəfə də hər ikisinin qırmızı olma ehtimalına baxasıq. Hər ikisinin qırmızı olma ehtimalı bax budur. Burada kombinasiya 8-dən 2-ni hesablayacağıq. Sonra da bunu toplayırıq. Gəldi indi 10-cuya. Qutuda 2 göy, 3 qırmızı top var. Geri qaytarmaq şərti ilə çıxarılan 2 adicil topun da qırmızı rəngdə olması ehtimalını tapın. Qutuda 2 göy, 2 göy və 3 qırmızı, 3 qırmızı top var. 2 dənə göy, 3 dənə qırmızı var. Geri qaytarmaq şərti ilə çıxarılan 2 adicil topun da qırmızı rəngdə olması ehtimalını tap. Deməli 1 dənə top çıxardım. Deməli burada 5 dənə top olacaq. Bu 5 dənə toptan birini çıxardıram. Bunun e, qırmızı rəngdə olması ehtimalı 5dən 3 olacaq. Sonra qaytarıb qoyuram. Yerinə yenə də bir dənə daş çıxardıram. Bunun da qırmızı rəngdə olması ehtimalı yenə də 5dən 3 olacaq. Burada 25-də 9 eləyir. 25-də 9. İndi gəldik 11-ci sual. Bir oyun zəri və iki qəpiç atılır. Bir zər və iki qəpiç atılır. Bir zər və iki qəpiç atılır. Zərdə 3 xalın, qəpiçlərdə isə rəqəmin düşməsi ehtimalını tapın. Bir zər atıldıqda, uşaqlar, mümkün olan sayı 6 olur, aşağıda 6 olacaq. Zərdedə 3 xalın düşmə ehtimalı 3 xal. Nəcədən 3 xal var? Bir dənə 3 xalı var. Deməli 6-dan 1. Zərdedə 3 xalın düşmə ehtimalı 6-da 1dir. Qəpiyi işlədir rəqəmin düşmə ehtimalı. Rəqəmin düşmə ehtimalı da e, demə qəpik 2 dənə qəpiy atılırsa, qəpiyin 2 üzü var da, onda mümkün olan sayı 2-də 2 olacaq. 2 dənə qəpiy atlanda 2 vur 2 olur. 4 olur. E, 4-də 1 Nə çıxarırıq əmizü var, bir dənə rəqəmümüzü var. Deməli bu da olacaq 4/1. İndi də İndi də uşaqlar. E, bunları bir-birinə vurasıyıq. 1/6 * 4/1. O da eləyəcə 24/1. 24/1. İndi gəldi 12-ci sual. 2 oyun zəri atılır. Üst düzlərdə düşən xalların fərqli olduğu məlumdursa, cəminin cüt olması hadisəsinin ehtimalını tapın. 2 oyun zəri atılır. 2 zərr atılır. Deyək ki, üst düzləyə düşən xalların fərqli olduğu məlumdursa, deməli xallar fərqlidir. Fərqlidir. Xallar fərqlidir. Cəmin güt olması ehtimalını tapın. Cəm gütdür. Gütdür. Gəlin bunun nə ehtimalını tapaq uşaqlar. Yəni də iki zər atılırsa məxrəcdə 36 olacaq. Bəs surətdə nə olacaq? Xallar fərqlidir. Cəm də gütdür. Baxın, burada mən yazmışdım bunu. Bir dəqiqə. Və burada. Xallar fərqlidir, cəm də gütdür. Gəlin o cəmin güt olmasına baxaq. Baq, burada cəm cütdür. Burada cəm cütdür. Sonra eee 2-nin biri 3 elədir. 2 ilə 2, 2 5, 2 ilə 1-i 3. 2 ilə 4-ü 6. Ba, bu da cəm cütdür. 2 ilə 6-nı 8, bu da cütdür. Cüt. 3 ilə 2 3-ün 2-i olmur. 3 ilə 4 3 ilə 5. Ba, bu da cütdür. 4 ilə 2 də cüt olur. 4 ilə 6 da cüt olur. Neçə dəfə oldu? Xallar fərqli olmaqla neçə dəfə cüt oldu? 1 2 3 4 5 6 7 8 dənə. Deməli burada cavab olacaq 36 da 8. -dən. 36 da 8. Bunu da 4-ü ixtisar eləyəndə 9 da 2. Cüt olma sahəsinin ehtimalını tap. Üç düzəl şah xallar deyə fərqlidir. Cəmin güt olması ehtimalını tapaq. 9-da 2 çıxır olur. Amma ilə cavabı oxuduq, bir digəyə baxaq görək nəyi unutduq gözümüzdən qaşırdıq. 1 ilə 1-in 7-dir, 2 ilə 1-i 3. 2 ilə 5-i 7. 3 ilə 2-ni 5, 3 ilə 4-ü 7, 3 ilə 6-sı 9. Hamısını yazmışıq da. 1 2 3 4 5 6 7 8 dən 8 dənə. Bu 8 dənədirsə 36 də 8 olacaqdır. Şəxslər fərqlidir. Bax, birin biri fərqli olmalıdır, olmadı. Birin ikisi də cəm kəçdir. Birin 2-i, birin 4-ü cəm təşdir, birin 5-i, birin 6-sı cəm təşdir. 2-nin 1-i, 2-ncisi, 2-nin 3-ü, 2-nin 4-ü, 2-nin 5-i, 2-nin 6-sı. 3-ün 1-i, 3-ün 2-si, 3-ün -si, 3-ü, 3-ün 4-ü, 3-ün 5-i, 3-ün 6-sı. 4-ün 1-i, 4-ün 2-si, 4-ün 3-ü, 4-ün 4-ü, 4-ün 5-i, 4-ün 6-sı. 2, 4, 6, 8, aha, 5-in 1-i ə 8-dən çox oldu ki 5-in 1-i, 5-in 2-si, 5-in 3-ü, 5-in 4-ü, 5-in 5-i, 5-in 6-sı, 6-nın 1-i, 6-nın 2-si, 6-nın 3-ü, 6-nın 4-ü, 6-nın 5-i, 6-nın 6-sı. 1 2 3 4 5 6 7 8 9 10 11 12. 12-dən olmalı imiş burada. 12 Ə onda bunu ixtisarlayanda 1/3 qalacaq. 1/3. Birincə. Hə? Onda belə olacaq 1/3. Hə, ha, -hə, indi düz oldu. Demə, burada əgər 12 dənə isə 2, 4, 6, 8, 10, 12 dənədsə, bəs burada niyə 12 dənə olmadı? Hə, aşağıda 5-in birlərini saymamışıq. Buraları saymamışıq. Bax, bu da var. Güt. Və bu da güt var şəh 2 10 11 12 ha düzdür düzə demişik sadəcə gözümüzdən yayınıb ola saymamışıq indi gəldik anikə kərimin məsələni həll etmə ehtimalı 5/2-dir. Əlinin eyni məsələni həll etmə ehtimalı 5 1/3-dür. Bu məsələni kərim və ya Əli eyni tərəfindən həll olmaq ehtimalı nə olar? Deməli ki, Kərimin məsələni həll etmə ehtimalı 5/2-dir. Əlinin də məsələni həll etmə ehtimalı 1/3-dür. Bu məsələnin Kərim və ya Əli tərəfindən həll olunma ehtimalı nə olar? Uşaqlar, və ya sözü varsa, bu cəm deməkdir. Deməli 5/2-ni və 1/3-ü toplayacağıq. Bu da 15-də 6 ilə 5-i 11. Bu da 15-də 11 eləyəcək gəldi 14-ə. İki torbanın birində 2 ağ, 4 qara, digərində isə 5 ağ, 1 qara daş var. Təsadüfən seçilmiş bir torbadan götürülən bir daşın qara olma ehtimalını tap. Deməli 2 dənə torba var. Birində 2 ağ, 4 qara. 2 ağ, 4 qara daş var. O birində isə 5 ağ, 1 qara. O birində də 5 ağ bir qara daş var. Deyək ki, təsadüfən seçilmiş bir torbadan götürülən bir daşın qara olma ehtimalını tap. Təsadüfən seçilmiş bir torba deyəndə, deməli ki, bu torbada seçə bilərəm, amma bir torbada seçə bilərəm. Təsadüfən seçilmiş bir torbada götürülən bir daşın qara olma ehtimalını tap. Deməli 12 dənə daşımız var. 12 dənə daşdan nəçidənisi qaradır? 5 tanəsi qaradır. Deməli 12-dən 5 olacaq cavab. Ha. Yəni torbalara fərq qoymuruq. Bunlar bir torba kimi qəbul ediləcək. Bir torba kimi qəbul ediləcək. Təsadüfən çəkmək, bir torbadan götürülən daşın qaral olma ehtimalını da deyəndə ümumi daşlar məxrəcdə olacaq, qara daşlar da sürətli olacaq. Cavab 12-də 5 olacaq. Gəldik 10-a 5-ə. 24 şagirdin oxuduğu sinifdən seçilmiş 2 nəfərin oğlan olma ehtimalı 23/3 olarsa, sinifdə neçə oğlan oxuduğunu tapın. 24 şagird var, şagird. Bunlardan x nəfər oğlan var. X oğlan. Bizə deyilir ki, 24 şagirddən 2 nəfər seçildi. 2 i̇ki nəfərin ikisi də oğlan oldu. Deməli Kombinasiya 24-dən 2, 24-dən 2 nəfər seçildi. Bu 2 nəfərin ikisi də oğlandırsa, deməli kombinasiya x-dən 2 olacaq burada. Və bu ehtimal 23-də 3-ə bərabərdir. Deyir ki, 24 şagirdin oxuduğu sinifdən seçilmiş iki nəfərin oğlan olma ehtimalı 23-də 3-dür. İndi gəlin bunu həll eləyək. Deməli, yuxarıda x faktorial 2 faktorial bir də x çıxılsın 2 faktorial. Aşağıda 24 faktorial 2 faktorial 24-dən 2 çıxanda 22 faktorial. Bərabərdir. Və bu 2 faktoriallar gedir ixtisar. Yuxarıda qalacaq x vur x-1 vur x-2. X çıxılar da ixtisar edir, qalır x vur x-1. Aşağıda da 24 vur 23 vur 22 23 faktorial. 23-lər ixtisar edir, qalır 23 vur 24. Bunu bir də yazaq. x vur x - 1 bölünsün 23 vur 24 bərabərdir nəyə? Bax Bə burada 23-də 3-ü. 23-də 3. 23-lər 23 ixtisar edir. Qalır x vur x - 1 bəbərdir 24-ü 3-ə vurandı 72. Mövcudanı da açaq. x kvadratı - 2x 24-ü 3-ə vuranda 72, 1-i təbii keçirəndə çıx 72. Bərabərdir 0. Toplayan da 1 vuranda 72-ni mənfi 72 edən ədədlər 8, 9-la -8. 9-la -8-dir. Hər halda x mənfi olmaz. Deməli x 9 olacaq. Deməli ki, sniptdə 9 oğlan var imiş. Cavab 9. 16-ya keçirik. İki zər atılır. Üst düzlərdə düşən xallar cəminin 6-dan kiçik olması ehtimalını tapın. Üst düzlərdə düşən xallar cəminin 6-dan kiçik olması. Deməli 1-in 1-i, 1-in 2-si, 1-in 3-ü, 1-in 4-ü, 1-in 5-i olmayacaq. Bu 6-ya bərabərdir. Bizə deyir ki, 6-dan kiçik olması ehtimalı. Sonra 2-nin 1-i, 2-nin 2-si, 2-nin 3-ü, 2-nin 4-ü olmayacaq. Sonra ə 3-ün 1-i, 3-ün 2-si 3-ün 2-i olmayacaq. Sonra 4-ün 1-i, 4-ün 2-si olmayacaq. Sonra 5-in 1-i olmur, da bundan sonra şey olmur. Deməli 1 2 3 4 5 6 7 8 9 10 dənə. Deməli 2 zər atılırsa aşağıda 36, axtarla hallarda 10-dur. 2-yə böləndə 18-də 5 eləyəcək. Cavab 18də 5. İndi gəldik 18-ə. Şagirddən iki rəqəmli ədəd söylənməsi istənildi. Bu ədədin 5-ə bölünən ədəd olması ehtimalını tapın. Deməli, şagirddən iki rəqəmli ədəd söylənməsi istənildi. Deməli, iki rəqəmli ədədlərdən söhbət gedir. Bu ədədin 5-ə bölünmədə 5-ə bölünən ədəd olması ehtimalını tapın. Gəlin iki rəqəmli ədədlər içərisində 5-ə bölünənləri yazaq. 5, 10, 15, 20, 25 30 35 40 45 50 55 60 65 70 75 80 85 90 95 Burdan 5-i silək. Bu bir rəqəmlidir. Bizə iki rəqəmlilərdən söhbət gedir, də. Nəçə dənə oldu? 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 dənə. Deməli, yuxarıda olacaq 18. İki rəqəmli ədədlərin 5-ə bölən ədəd olması ehtimalını tapdıyanda axtardığımız hallar 18 dənədir. Bəs iki rəqəmli ədədlər neçə dənədir? 10-dan 99-a qədər. Neçə dənə ədəd var? 10-dan 99-a qədər. 99-dan 10 çıxırıq 89 üstünə 1 cavab 90. Burda 90 da olmalıdı əslində. Bir dəqiqə. Aha. Hə -hə. Deməli 90. 90-da 10 səçəcək 1/5. Bu da 0.2 eləyir. Gəldik 19-cu məsələyə. Qutuda 3 ağ, 2 qara kürəciyik var. Qutudan eyni anda çıxarılan 4 kürəciyin ikisinin ağ, ikisinin qara olması ehtimalını tapın. Deməli 3 ağ 2 qara kürəciyik var, uşaqlar. Cəmi nə qədər kürəciyik oldu? 5. 5 kürəciyik. Qutudan eyni anda çıxarılan 4 kürəciyin deməli burdan 4 dənə kürəciyik çıxarılır. 4 kürəciyik. 5-dən 4 kürəcək çıxarılır. Bu 4 kürəcəyin ikisinin ağ ikisinin qara olma ehtimalını tapaq, 2 İki ağ ikisi də qara olma ehtimalını tapaq. İndi gəlin tapaq bunu. Deməli 5 kürədən 4-ü çıxarılıbsa, onda məxrəcdə yazacağıcığı kombinizon 5-dən 4. Surətdə də e, deməli 3 dənə ağdan 2 dənə ağ çıxarılır onda kombinizon 3dən 2 vurulsun 2 dəqə qaradan 2 dəqə qara çıxarılır. Onda kombinizon 2dən 2. 2. Bilirik ki bu kombinizon 2dən 2 elə 1 verir. 1 verir deyə bunu elə burdaca silə bilərik. Yerdə qalacaq kombinizon 3dən 2 yuxarıdır. Kombinizon 3dən elə 3 eləyir. Kombinizon 5dən 4də 5 eləyir. Deməli 5də 4 bu da olacaq 0,6. 0,6. Sonra 20-ncisi 20-yə baxaq. Uyğunluğu müəyyən eləyin. Qutuda 3 göy, 5 qırmızı qələm var. 3 göy 5 qırmızı qələm var, 5 qırmızı. Sonra qutuda 4 göy, 4 qırmızı qələm var. 4 göy 4 qırmızı qələm var və qutuda 5 göy, 3 qırmızı qələm var. 5 göy, 3 qırmızı qələmi var. İndi A variantına baxaq. Qutudan çıxarılan bir qələmin göy olma ehtimalı 1/2-dir. Bir dənə qələm çıxar, onun göy olma ehtimalı 1/2. Deməli, 1-ci də ümumi neçə qələm var? 8 dənə. 3 dənəsi göy idi. Deməli, çıxarılan bir qələmin göy olma ehtimalı 8/3 olacaq. 2-ci də 8-dən 4, bu da 1/2 eləyir. Aha, ikinci, ikinci variantda 4, göy, 4 qırmızı, cəmi 8 qələm var. 8-dən 4-ü göy idi. Deməli 8-də 4, bu da 1/2 eləyir. Bizə elədik ki, qutudan çıxarılan bir qələmin göy olma ehtimalı 1/2 idi. Deməli ki, burada e, ikinciyə A variantı uyğun gəldi. İndi B-yə baxaq. Qutudan çıxarılan 2 iki qələmin ikisinin də qırmızı olma ehtimalı. Qutudan 2 dənə qələm çıxardı, ikisi də qırmızı olmalıdır. Daha cəldək ki biz bunu hesablayaq. Ona görə də B variantını hələ ki saxlayıb C-yə baxaq. Əvvəlcə asanların eləyə, sonra çətinləri. C variantı: Qutudan çıxarılan bir qələmin qırmızı olma ehtimalı 5/3-dür. Bir qələmin qırmızı olma ehtimalı. Deməli, birinci də 8-dən 5, ikincidə 8-dən 4, üçüncüdə 8-dən e, 3. Qutudan çıxarılan bir qələmin qırmızı olma ehtimalı. Deməli, Birincidə 8 dənə qələm var. Bir qələmin qırmızı olma ehtimalı 8-dən 5-dir. İkincidə 8 qələm var. Bir qələmin qırmızı olma ehtimalı 8-dən 4, yəni 1/2-dir. Üçüncüdə 8 qələm var. Bir qələmin qırmızı olma ehtimalı 8-də 3-dür. Burda isə deyir 5/3. Deməli C variantı heç birinə uyğun gəlmədi. İndi D-yə baxaq. Qutudan çıxarılan bir qələmin qırmızı olma ehtimalı 8-də 3-dür. Bəli, bu uje D variantı 1-ə uyğun gəldi. Deyək ki, qutudan çıxarılan bir qələmin qırmızı olma ehtimalı 8də 3 yoxdur, bağışlayın. D variantı uyğun gəlir. 8də 3. 3 dənəsi qırmızıdır da cəmi 8də 3 dənəsi qırmızıdır. Qutudan çıxarılan bir qələmin qırmızı olma ehtimalı 8də 3. Bəli, D variantı bura gələcək. Onda burasını silək. Deməli, qutudan çıxarılan bir qələmin göy olma ehtimalı 5də 3dür. Bəli, buna E variantı uyğun gəlir. Yox. Qutudan çıxarılan bir qələmin çəkilmə ehtimalı 5/3-dür. Ha, 5/3 də uyğun gəlməyəcək. Çünki hamısında 8 dənə qələm var. 8-dən nəçəsi ola bilər? 5-dən nəçəsi ola bilməz? 8-dən nəçəsi ola bilər? E variantı uyğun gəlmir. Biz bayaq B variantına törmüşdük. Yenə də B-yə baxaq. Yəqin ki, burada B çünki deməli C ilə gəyiş birinə uyğun gəlmədi. Aなんで 2-yə və 3-ə uyğun gəldi. 1-ə heç bir şey qalmayıb. Buna görə də avtomatik B də gələcək 1-ə. Heç B-ni -yəni hesablamağa ehtiyac yoxdur. Amma yenə yəni də ehtimala qarşı hesablayaq. Qutudan çıxarılan 2 iki qələmin ikisinin də qırmızı olma ehtimalı 14-də 5-dir. Qutudan 2 dənə qələm çıxarılırsa, deməli 8 qələmdən ikisi çıxarılır. İkisinin də qırmızı olma ehtimalıdirsə, deməli 5 qırmızıdır. Onda 5-dən 2 olacaq. Yuxarıda olacaq 5 faktorial bölünsün 3 faktorial, yəni 5 vurulsun 4. Aşağıda 8 faktorial bölünsün 6 faktorial, yəni 7 vurulsun 8. Ciz. Bura 1, bura 2, o da 14-də 5 eləyir. Bizə elədik ki, qırmızı ol məqamalı 14-də 5dir. Deməli 1-ə b, 2-yə a, 3-ə də d olacaq. Bu gün biz uşaqlar ehtimala aid 20 dənə məsələ elədik, 20 dənə məsələ elədik. Yenə də eləyə bilərik bu məsələlərdən amma vaxtımız məhdud olduğuna görə mən sizinlə sağollaşacağam. Əgər sizin ehtimala aid bilmədiyiniz və ya da sizə maraqlı gələn bir sual varsa, onda yaza bilərsiniz yorumlarda. Yazın və inşallah cavablandırarıq. Bu adda, yəni Meds Tips Club adında Telegramımız da var. Telegramda da Telegrama da qoşulub oradan da yararlana bilərsiniz. Yəni orada da məşq ola bilərik. Hər gün nə qədərsə məsələ eləyə bilərik. Hər gün nə qədərsə məsələ eləyə bilərik uşaqlar. Elə WhatsApp qrupuna da qoşula bilərsiniz. Yəni hər gün bunlara aid nə qədər məsələlər eləyə bilərik. Bununla da blok kitabına hazırlaşmış olarsınız. İndi baxım görüm başqa nə məsələ var ki, ehtimala aid. Yəni eyni fikirlərdir. O qədər uşaq var. Sağ olun. Gələn görüşlərədək.